heyran edici memarlıq nümunələrinə və ən əsası möhtəşəm bədii kolleksiyaya malik şəhər Florensiya. Signoria Meydanı. Turistlərin ən çox ziyaret etdiyi bu məkan intibah dövrünün başlanğıcına səbəb olan bir çox elementi ehtiva etdiyi üçün Açıq Hava Muzeyini xatırladır. Uffizi Galeriyası memar Giorgio Vasari tərəfindən 1560-1580-ci illərdə inşa olunub. Hazırda zəngin kolleksiyası ilə sənətsevərləri cəlb edir. Leonardo da Vinci və Michelangelo bu tarixi şəhərin ən məşhur sənətçiləridir. Dünyanın sevgi paytaxtı, cəlbedici Karida və ehtiraslı Flamenko şəhəri Sevilya. Bu şəhərdə Don Quixotun sevgi lirikasını və Carmen'in qaraçı eşqini görmək olar. Sevilya həm də yüzdən çox operanın yaranmasına ilham verən bir şəhərdir. Hər il milyonlarla insan Parque de Mare, Plaza de Hispano, Bellas Artes de Sevilla, Arxeologiya Muzeyini ziyarət edir. Tarixin, təbiətin və romantizmin birləşməsi ilə məşhurluq qazanan Praqa, Qızıl Şəhər, şəhərlərin anası, Avropanın canlı muzeyi, Avropanın ürəyi. Hərə bir ad qoyub Praqaya. Dünyanın ən böyük qalalarından biri olan Praqa qalası bu şəhərin sevimli məkanlarındandır. Praqa qalası Guinness-in rekordlar kitabına görə dünyanın ən böyük antik qəsridir. Elvira Səfərli, Nərmin Qocayeva, Mirza Abbasov, Səhər Çağı.